Ağdərə istiqamətində düşmən geri çəkilməyə məcbur edilib. Yaşayış məntəqələrimizi atəşə tutan Ermənistan silahlı qüvvələrinin Ağdərə istiqamətində yerləşən artilleriya bölmələrinə zərbələr endirilib. Müdafiə Nazirliyinin məlumatı ilə xəbər veririk ki, artilleriyaçılarımızın sərras atəşi nəticəsində ağır itkilərə məruz qalan düşmən bölmələri yerləşdiyi atəş mövqeylərindən geri çəkilməyə məcbur edilib. Qeyd edək ki, həmin artilleriya bölmələri Ermənistan ordusunun 5-ci dalğası alayının tərkibindədir.